Salam, xəbərimiz var. Efirdədir. Studiyada Elnarə Məmmədlidir. Sentyabrın 26-sında Kəlbəcər rayonunun Zar kəndində yol çəkilişi zamanı ekskavatorun üzərinə qaya parçalarının düşməsi nəticəsində ekskavatorun operatoru Kürdəmir rayon sakini Cəbrayılov Bəhruz İsrail oğlunun aldığı xəsarətlərdən hadisə yerində ölməsi barədə Kəlbəcər rayon prokurorluğuna məlumat daxil olub. Baş prokurorluğundan mətbuat xidmətindən bildirilib ki, hazırda faktla bağlı araşdırma aparılır. Azərbaycanda məişət zorakılığı qurbanlarına dəstəyin gücləndirilməsi adlı Twinning layihəsi çərçivəsində jurnalistlər üçün təlimlərə start verilib. Məqsəd məişət zorakılığının düzgün şəkildə işıqlandırılması, ictimaiyyətə dəstək mexanizmləri barədə lazımı məlumatların çatdırılması, eləcə də gender bərabərliyi və gender əsaslı zorakılıq barədə məlumatlığın artırılmasıdır. Naxçıvanda arıçılıq məhsulları bal satış yarmarkası keçirilib. Yarmarkaya 20 tondan artıq bal, eləcə də digər arıçılıq məhsulları çıxarılıb. Artıq ənənəyə çevrilən arıçılıq məhsulları bal satışının yarmarkasının keçirilməsi arıçılar üçün geniş imkanlar açır. Satış yarmarkasına Muxtar Respublikanın şəhər və rayonlarında fəaliyyət göstərən 31 arıçı tərəfindən 17 tondan artıq süzmə, 3 tondan çox şam bal çıxarılıb. Sərgidə yeni nəsil pətəklər, vələmun və çiçək tozu toplayan alətlər, arı məhsullarından hazırlanan kosmetik vasitələr nümayiş olunub. Fikrimiz var ki, Respublikada damazlıq anarı yetişdirməsini həyata keçirək, arısılarımızın axsiyan tərəfinin ayağa qaldıraq. Hal-hazırda Respublikada anarı İrandan, Türkiyədən, Bakıdan, Gürcüstandan gətirilir və ümid varam ki, 2022-də bu ehtiyacı biz ödəyəcəyik, bu planlama gedibdir. Yarmarkada sağlamlıq üçün əhəmiyyətli olan arıçılıq məhsulları da yer alıb. Arıçılara baldan hazırlanan şirniyyatlar da təqdim olunub. Həmçinin yarmarkada dulusçuluq, ağac işləmə, tikmə nümunələrinin, ana arı yetişdirmə qutularının, termoplastik pətəklərin, eyni zamanda arıçıların hazırladıqları müxtəlif əl işlərinin nümayişi və satış həyata keçirilib. Elgiz Nəbili, Qahirə Hüseynova, İTV Xəbər, Naxçıvan. Belə hörmətli tamaşaçılar, bugünlük xəbərimiz vardan sizə çatdıracağımız xəbərlər bunlar idi. İndi isə bağlanaraq həmkarım Günel Davuda. Hər vaxtınız xeyir olsun, Günel. Hər vaxtınız xeyirli olsun, Elnarə. Günel, az sonra hansı xəbərləriniz olacaq? Elnari, ilk olaraq onu qeyd edim ki, Prezident İlham Əliyev Avropa İttifaqının xüsusi nümayəndəsi Toivo Klari və Slovakiyanın xarici işlər həmçinin Avropa nazirini qəbul edib. Bununla bağlı xəbərimiz var. Digər bir xəbərimiz isə ondan ibarətdir ki, Laçında təlimlərə start verilib. 23 günlük vətən müharibəsinin 23-cü gününə qısaca nəzər salacaq. Həmçinin onu da qeyd edim ki, təbib məktəblinin ölümü ilə bağlı, bilirsiniz ki, məktəblinin ölümündə iddia olunurdu ki, koronavirusdan vəfat edib və təbib buna açıqlama verib, aydınlıq gətirib məsələyə. Həmçinin digər xəbərlərimiz də var, bir neçə dəqiqədən sonra təqdim edəcəyik. Bəli, hörmətli tamaşaçılar, ITV xəbəri izləməyi unutmayın. Biz isə sizinlə sabah yenidən görüşəcəyik. Sağ olun, salamat qalın.